Azərbaycan tarixindən yuxarı və aşağı Gövhər ağa məscidləri haqqında məlumatlıyıq. Amma bu məscidlərin niyə Gövhər ağa adlanması çox vətəndaşımıza aydın deyil. Bu videoda isə Gövhər ağanın kimliyi haqqında məlumat veriləcək. Əsl adı Gövhənisə bəyim olan bu xanım, Qarabağ xanı İbrahim xanın qızı olaraq 1790-cı ildə Şuşada dünyaya gəlib. Anası Gürcü knyazının qızı idi, lakin xanın sarayına alındıqdan sonra İslam dinini qəbul edib, adını dəyişmişdi. Gövhənisə bəyimin və bacısı Ağa bəyim xanımın məhz ağa titulu ilə adlanmasını İbrahim xan özü istəmişdi. Gövhər ağa 17 yaşında ikən, yəni 1807-ci ildə rusların istəyi ilə diplomatik izdivaca məcbur edildi. O, özündən çox böyük olan yaşlı Şəki xanı Cəfərqulu xan Toyski ilə ailə qurmuşdu. Lakin Cəfərqulu xanın 1814-cü ildə vəfatından sonra Qarabağa qayıtdı. Ona atasının sağlığında Şuşa bazarı da daxil 10 kənd mülk olaraq verilmişdi. Hətta 1822-ci ildə Qarabağ xanlığı ləğv ediləndə Qafqazın baş hakimi Yermolovun göstərişi ilə Gövhər ağanın mülkünə toxunulmamış və xanlıq dövründəki kimi bazar və kəndlərdən gəlirlərini və vergilərini alacaqdı. Hətta ona imperatorluq tərəfindən 972 gümüş pul təqaüd də kəsilmişdi. Gövhər ağa şəxsi vəsaiti hesabına 60-cı illərdə Şuşada yeni bir məscid kompleksinin əsasını qoydu. Görünüşcə kiçik olsa da, burada kitabxana, mədrəsə, hücrə, istihamam, sığınacaq və yeməkxana vardı. Məscidin memarı Qarabağlı Kərbəlayı Səfixan idi. Memar məscidin inşasından sonra buranı Gövhər ağa məscidi adlandırmış və üzərinə adını yazmışdı. Gövhər ağa 1884-85-ci illərdə isə babası Pənahəli xan tərəfindən əsası qoyulan Cümə məscidini təmir etdirmiş, dağılmış hissələri yenidən inşa etdirmişdi. Bu əlamətdar hadisədən sonra yeni Cümə məscidi yuxarı Gövhər ağa, əvvəl tikdirdiyi məscid isə aşağı Gövhər ağa məscidi adlandırılmışdı. Gövhər ağa şeirlər yazardı, musiqiyə marağı vardı. Xurşidbanı Natavanın bibisi idi və onun dünya görüşünün formalaşmasında, şeiriyyata marağı yaranmasında böyük rol olmuşdu. İkinci dəfə əmsi oğlu Xankişi ağa Cavanşirlə evlənmişdi, lakin o da çox yaşamamışdı. Dünyasını dəyişdikdən sonra bütün sərvəti Gövhər ağaya miras qalmışdı. O isə bu sərvəti xeyriyyəçiliyə sərf etmişdi. Yaşlananda Qarabağın xeyriyyəçi xanımı kimi tanınmaqda idi. 1888-ci ildə vəfat etmiş və Qarabağ xanlarının mülkü olan Ağdamın imarət qəbristanlığında dəfn olunmuşdur.